Cənab Prezident, Ali Başkomandan, bu günlərim 19 Yasamalı rayon 19 saylı poliklinikaya bizim qazimiz Hacı Vəliyev yaxınlaşaraq öz sağlamlığın haqqında arayış təqdim edib ki, mənə arayış verin. Baş həkim tərəfindən Hacı Vəliyevi gülüblər, ələ salıblar. Cənab Prezident, Ali Başkomandan, bizə xanım Mehriban Əliyeva, biz qazilərə demişdi ki, sizlər bizim qardaşımızsınız. İndi isə ölkədə sizin qardaşınızı ələ salırlar. Xahiş edirik, bir tədbir görəsiz. DTX-nın işçisini zəng vuraraq dəvət edib poliklinikaya ki, mənim arxamda DTX durur. Sizlər kimsiz axı? Mən də buradan DTX-nın rəhbəri Əlin Nağıyevə səslənirəm. Siz Azərbaycanın qeyratlı oğlusuz. Nə cür olar ki, sizin işçilər poliklinikanın baş həkimindən 51 olaraq qazilərimizi təhqir edirlər, yaxud hədələyirlər. Hər vaxtınız xeyir olsun, dəyərli Azərbaycan xalqı. Deməli, bugün mən vaksinlə bağlı Yasamal rayon 19 sahili poliklinikaya yaxınlaşdım. Bundan öncə də 2 dəfə yaxınlaşmışam. Onda bildiriblər ki, məndə Nərmanov Səhiyyə Nazirinin baş psixiatrı Nərmanov ərazisində yerləşən Fuad İsmailov tərəfindən məncə müayinə olunmuşam. Mənə icazə vermirlər ki, mən koronaviruslə bağlı iynə vurdum. Və yenidən yaxınlaşdım ki, mənə ya COVID-lə bağlı mənə iynə vurun, ya da ki, mənə arayış verin. Deməli, yaxınlaşmışam, məni o otaqdan bu otağa, o otaqdan bu otağa. Mən 3 dəfə burada arayış almışam. Mənə sonunda bildirilər ki, mən burada qeydiyyatda deyiləm. Amma mənim qeydiyyatım, müvəqqəti qeydiyyatım buradır. Və özləri şəxsən mənə bununla bağlı telefonumda şəkil çəkiblər ki, həqiqətən də kompüterdə sən burada qeydiyyatdasın. Əgər qeydiyyatda deyildimsə, bugünə qədər mənə niyə 3 dəfə arayış verirdiniz? Və mən sonra da onlara kağızı bildirəndən sonra deyirlər ki, biz sənə COVID vura bilmərik, sən kripsən, sən bu dəqiqə müalicə alırsan. Demişəm, onda mənə tibbi arayış verir. Tibbi arayışdan sonra həkim, 19 sahili poliklinikanın rəhbəri, dövlətçiliyin, ölkə rəhbərliyin qoyduğu qayda qanunu tapdalayaraq, ölkə rəhbərimizi mənə və biz qazilərə, qardaş dediyi şəxslərə gülüb ələ salır. Və mən sual verirəm ki, xanım, siz niyə gülüb ələ salırsınız məni? Yenə gülür. Və bundan sonra bizim aramızda mübahisə yaranır. Və mən də deyim ki, mən bunu belə qoymayacağım. Sizə kim ixtiyar verir mənə güləsiz? Və özü, öz otağını dağıdaraq, yalandan mənim arxamda kimlər durub, mən dövlət təhlükəsizlik xidmətini bir dəqiqə tökəcəm bura, mənim adamlarım var, mənim arxamda onlar durub. Daha sonra, təxminən 5-10 dəqiqədən sonra dövlət təhlükəsizlik xidmətinin 2 nəfər əməkdaşı yaxınlaşdı. Mənə yox, otağa yaxınlaşdı və otağı bağlayıb keçdilər səhərək. İndi səbəbini açıqlayacağım, niyə keçdilər otağı. Və onlar çıxıb otaqdan gedəndə mən onları saxladım, xahiş edirəm. Siz kimsiz? Mənə vəsiqəsini çıxardı, özünü dövlət təhlükəsizlik xidmətinin əməkdaşı kimi təqdim elədi. Mən də hadisəni söylədim, dedim qardaş, niyə siz burada bugün haqqı tapdalanan, gülünən, təhqir olunan qazinin haqqını müdafiə eləmirsiniz? Həkimi müdafiə eləyirsiniz. Mən onlara bu söz deyəndən sonra həkimlər buranı tərk elədi. Həmin insanlar buranı tərk elədi. Və mən 102 xidmətinə zəhv vurmuşdum. Dəfələrlə ki, burada mənim haqqım tapdalanıb və dərhal gəlinməlidir, mənim hüquqlarım tapdalanıb. Və sonra onlar çıxıb getdilər. Sonra polis, sağ olsun, nümayəndələrə yaxınlaşdı. Və biz onlardan birlikdə otağa daxil olanda, otaqda biz oradan çıxanda, necə ki, o stolunu dağıtmışdı, orada müəyyən bir şeylər yerə düşmüşdü. O vəziyyətdə deyildi. Deməli, otağı bağlayıb qapının içində arxada, düz qapının girəcəyində. Biz isə onunla mübahisə eləmişik, düz onun stolunun qabağında. Heç bir halda o stəkan qırığı və yaxud da ki, orada müəyyən şeylər qapının ağzına tökülə bilməzdi. Qapının ağzına tökərək, 51 olaraq Azərbaycanın dövlətin, dövlətçinin əleyhinə gedir. Dövlətin, dövlətçinin qoyduğu qayda qanunu tapdalayır və dövlət təhlükəsizlik xidmətinin rəhbəri cənab Əli Nağıyevin əməkdaşları onun adına xələl gətirir. Niyə belə xələl gətirirlər, nəyə görə gətirirlər və bu insanla arxasında Aytan, kimdir bu şəxs? Bu şəxsi kimdir arxasında duran? Niyə mənə gülürsən? Əgər gülmüsən, denən qardaş, üzrə hesab elə, gülmüşəm, bilməmişəm. Bəs niyə bu qədər çobutluq göstərirsən?
Desen ki, mən sənin başını oyundan açdıracağım. Mənim arxamda kim durub? İndi kim durub sənin arxamda? İndi içeride bir sənə dedir, qazilər ki, burada şov göstərir, şov proqram göstərir. Mənim arxamda dövlət dövlətçilik, mənim arxamda dövlət dövlətçilik, Ali Başkomandan durur. Birinci vice-prezident Mehriban xanım durur. O ki, o şəxsi bizə qazi qardaşlarım deyirdi. O şəxsi cənab prezident qazilərlə görüşənə maskasını çıxardıb öpüb bağrına bastığı şəxs durur. Bunun arxasında kim durur? Mən hüquq mühafizə orqanlarla, adət şəxslərdən xahiş edirəm, araşdırsın. Kimdir bu ölkədə hegemot qırır? Deyir ki, mən onu istəkən vurmuşam onun sifətinə. Üzr istəyirəm kişinə. Yaşı kişində niyə bir dənə göy yoxdur, niyə qarlama yoxdur? Şər böhtan sadəcə olaraq və arxasında duran insanları ifşa olunmalıdır, həbs olunmalıdır, cəzalanmalıdır. Mən hüquq mühafizə orqanlarla, cənab Daxili İşlər Naziri, hörmətli Vilayət Eyvazovdan, cənab Əli Nağıyev cənablarından, Ali Başkomandanımızdan, hüquq mühafizə orqanlarından xahiş edirəm bu iş şəffaf araşdırılsın. Mənim yanımda həmin vaxtı bir nəfər şəxs olub və o şəxsləmiz burada tanış olmuşuq. O da o insan da bura COVID pasportuna, COVID-lə bağlı üçüncü dəfə iğnə vurmağına bağlı gəlmişdi. Şahid oldu və bir də otaqda bir nəfər xanım var idi. Amma həkim yalanla özündən əlavə 3 dənə şər, çift böhtan həkimi qorxudaraq, hədə qorxu gələrək mənim üzümə qoymağa çalışır. Otaqda cəmi 4 nəfər olmuşuq. 2 bir nəfər mən, bir nəfər o sənətlə bağlı gələn və bir nəfər də həmin həkimin əmək yoldaşı. İndi mənim üzümə şər böhtan eləmək istəyirlər. Həkimlərin böyük bir əksəriyyəti ağzında maska yox idi. Necə olur ki, polislər 24 saat ağzında maska olur? Sən həkim xəstə ilə işləyirsən ağzında maska olmur. Niyə? Mən dövlət təhlükəsizliyinin gələn əməkdaşlarına dedim. Dedim ki, gəldiniz, gördünüz, onların heç birinin ağzında maska yox idi. Niyə cəzalandırmadınız? Və niyə haqlaşdırmışsınız? Və niyə hüquq mühafizə orqanlarına məlumat vermişsiniz? Yerli polis bölməsinə müraciət eləmişsiniz, cəzalansın. Budur öz başını alıb. Budur haqsızlıq. Əgər dövlət təhlükəsizliyinin gələn əməkdaşları deyirsə ki, biz haqq ədalət üçün gəlmişik. Niyə ağzında maska olan həkimləri cəzalandırmadılar? Niyə? Bu qədər koronavirusun yayılan bir vaxtında ölkə rəhbərliyi, dövlət rəhbərliyi sağ olsun ki, koronavirusdan mübarizə aparır. Mübarizə aparılan bir dönəmdə həkimlərin ağzında maska olmamağının səbəbi nədir? Onu göstərir ki, bu gün o həkimlər özbaşınalıq eləyir, dövlətin, dövlətçiliyin, Ali Başkomandanın verdiyi əmrlərə qarşı çıxır, onun şəxsən qazi deyib, bağrına bastığı şəxsləri təhqir edib külmək. Başqa adı yoxdur. Qardaş, girmiş içəri, otağa girmişəm, deyirəm ay xanım. Və siz indi qarşınızda duran Azərbaycanın qeyrətli oğludur, qardaşımızdır, namaz qılan qardaşdır. Və siz ona durub şərə atırsınız axı, niyə belə hörmətsiz deyirsiniz? Qayıdıb deyir ki, elə mən hörmətsiz eləməmişəm, heç sənəm deyir, dırılıbdır, travma almışam mən. Və bu başındakı travma nəzərə salınır. Və sən qarşındakı duran Azərbaycan kişidir, Azərbaycan oğludur, siz olağa qoymalısan. Bunun kamerası yoxdursa, otağında niyə şəxsən kamera yoxdur? Demək, burada korrupsiya halları var. Hər bir devlət qurumlarının kabinetlərində kamera olur. Niyə yoxdur? Demək, burada korrupsiya var. Cənab prezident, sizdən xahiş edirik ki, bu işlə barədə bir tədbir görəsiniz. Qazilərin yenə haqlarını taftalayırlar, qazilərin problemlərini həll eləmirlər. İndi bir qardaşımız da girmişdi. Girmiş içəri. Qazi qardaşlar, deyir girmişsən, burada klonluq eləyirsiniz. Başa düşmədim, bizim əlimizdə dövlət forması var. Deyir, bu forma ilə biz klonluq eləyirik, yox. Qazi qardaşlarımız giriblər ona, başa saldılar, izah ediblər ki, siz ona gülmüşsünüz. Güləndən sonra mən reaksiya verim. Mənə niyə gülməliyəm? Gülünç vəziyyətdə sizdənsiz. Sizin evinizdə, ailənizdə bir növər döyüşçü yoxdur. Allaha şükür, atam 92-dən 98-də döyüşüb, qazidir. Heç bir saxtakarlığı yox. Özüm 10 il Azərbaycan ordusuna xidmət eləmişəm, bir gözümü itirmişəm, bir gözüm zədəli. Mən gülünç vəziyyətindəyim, yoxsa sizdən gülünç vəziyyətdəsiniz. Korrupsiya, özbaşınalıq, dövlətin qoyduğu qayda-qanunu tapdalamaq, dövlətin qoyduğu qayda-qanuna qarşı çıxmaq və həmçinin Azərbaycanın qeyrətli oğlanlarına, qazilərinə şər böhtan atmaq, ləkəy atmaq. Bu birbaşa yenə deyirəm, bu dövləti, dövlətçiyi sevməyən insan o hərəkət eləyə bilər. Mənə gülmüsən, üzr istəyirəm, mənə gülmüsən, mən sual verim, 2 dəfə sual verdim, niyə gülürsünüz? Deyin ki, qardaş, bir olmadı, bir səhv elədim, dünya davası deyil ki, siz gülürsünüz və istəyirik bir də gülürsünüz. Mən nə reaksiya verməliyəm, mən nə cavab verməliyəm sizə, mən təbii ki, deməliyəm ki, qazisinə, şəhid ailəsinə, şəhidinə gülən bu millətdən ola bilməz. Yəqin ki, qohumları ermənidir. Biz onların erməni daylarını, əmlərini öldürmüşük. Onların da bugünkü bizim halımıza gülürlər.
Deyirəsən ki, sən nətər həkimsən ki, sən nətər həkimsən ki, əsəbsənizdə baş həkim. Sən nətər gəlib orada oturmuşsan, əsəbi də həkim. Sən nətər həkimsən ki, gəlib baş həkimliyidə oturmuşsan, o vəzifəyə sən ki... Qanun edilik deyək ki, əsəbi olan insanlar vəzifə tuta bilməz. Və əsəb tə... necə deyərlər... Əsəb olan işlərdə işləyə bilməzlər. Niyə? Səbəb nədir? Kabinetinə girirsən, kabinetinə girirsən adi bir sıravı poliklinika həkiminin kabinetidir, baş həkiminin. Elə bil ki, nazirlikdə böyük bir kabinetdir. 3000-lik, 4000-lik iPhone işlədir. Gəlin araşdırın da hansı puldan? Heç 1000 manat aylığı yoxdur onun. Bugün mən 7-8 manat pul alıram, aylıq alıram. 2-ci qrup əlləm, bir gözümü itirmişəm. 10 nəzər bozunuzda xidmət eləmişəm qüsursuz. 2-ci dərəcəli mənim xidmətdə fərqlənməyim var. Mən bu qədər maaş almıram. 150 manatlıq telefon işlədirəm. Nə ilə alırsınız bunu? Və mən burdan yenə təkrar edirəm. Hüquq mühafizə orqanları. Mən xahiş edirəm. Xanım məni dövlət təhlükəsizlik xidmətinin əməkdaşlarının və müəyyən qurumların adından mənə hədə qorxu gəlir. Bu cinayətdir. Ölkənin içində siz məni hansı bir qurumla hədələyə bilərsiniz? Kim bu səlahiyyəti verir bu şəxslərə? Bunun qanun yoxlansın görək bu həqiqətən də bunun qanunda Azərbaycanlı qanun var yoxsa yox. Burdakılar hamısı əsərəm, hamısının konstitusiyası var, hamısının başı, niyə burada heç birimiz bir vəzifə daşımırıq? Mən şəxsən Hacı Vəliyevin adından xahiş elədim ki, üzrxahlıq edirəm, olan olur. İnsan gərək həkim olsa da xəstəyinə, xəstə kimi rəftar eləyə, yola verə. Yəni xəstə, həkim nə deyə?